Salamlar, vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Açıq söz proqramının növbəti buraxılışı yenə də efirdədir. Bugün qazilərin problemindən danışacağıq. Həyatının önəmli bir hissəsini, eyni zamanda sağlamlığını vətən üçün, millət üçün, Qarabağ savaşlarında qoyan, eyni zamanda digər savaşlarda da öz sağlamlığından keçən qazilərimiz haqqında. Təbii ki, qazilərimiz haqqında danışarkən şəhidlərimizin, şəhid ailələrimizin problemlərinə də işarə edəcəyik və elə bugün qazilərimizin durumu necədir, onların sığorta məsələləri nə dərəcədə yerinə yetirilir, onların müalicə imkanları nə dərəcədə təmin olunur, icra strukturlarında qazilərimizə münasibət necədir, ictimaiyyətdə qazilərimizə münasibət necədir, elə bu və ya digər suallarla biz bugünkü verilişimizin qonağı Vətən Müharibəsi Əlilləri İctimai Birliyinin sədri, birinci dərəcəli, Qarabağ əlilli qazimiz Firudin Məmmədov bugünkü verilişimizə dəvət etmişik. Firudin bəy, xoş gəldiniz. Təşəkkür edirəm. Firudin bəy, ilk öncə elə bu sualla başlayalım. Ümumiyyətlə, sizin sağlamlıq problemlərinizin həlli üçün səhiyyə sistemində nə kimi sizlərə güzəşlər nəzərdə tutulub? Təbii ki, problemləriniz çoxdur. Ara sıra mətbuatda izləyirik. Elə öncə sağlamlıqdan başlayaq. Və təbii ki, digər problemlərə də verilişimizə yer arayacaq. Təbii ki, bir əl insanın ən birinci öncəlik problemi onun sağlamlığının müalicəsidir. Onun sağlamlığının ona törətdiyi fəsadlardır, yəni müharibədə aldığı zədə ilə bağlı. Ona görə də ən çox ağırlı tərəfdə sağlamlığı ilə bağlı olan problemlərdir. İndi Azərbaycanda Səhiyyə Nazirliyi ilə biz, məsəl üçün bizim təşkilatımız mütəmadi iş aparırıq. Əslində, dövlət xəstəxanalarında müharibə əllərinə güzəşlər tam pulsuz müalicə və əməliyyatların aparılması nəzərdə tutulmuşdur. Amma həkimlərimizin də çoxluq hissəsi müharibə əllərinə qarşı müsbət münasibətdədirlər. Yəni, mən durum burada deyək ki, belə-belə. Amma problemlər nədədir? Səhiyyə Nazirliyinin və dövlət xəstəxanalarının imkanları daxilində olmayan külli sayda, yəni ciddi müalicə tələb eləyən çoxlu xəstəliklər var ki, onların müalicə olunma məsələsi Səhiyyə Nazirliyinin balansında olan dövlət məsələlərinin imkanları xaricindədir. Məsələn, mən bugünləri, konkret var, bugünləri mən Xəzər Dənizçiliyi xəstəxanası var, Kaspar dedilər. Bax, orada olmuşam, bizim bir əlinin böyrəyindən daşın əməliyyat vasitəsində çıxarması üçün. Həmin müalicə ya orada, ya da özəllərdə var, başqa özəllərdə var, başqa dövlət xəstəxanalarında yoxdur. Və orada da deyir ki, biz təsərrüfat hesablayıq, bunun bəzi avadanlıqların alınmasında bir 1200 manat pul, 1100 manat pul xərclənməlidir filan. Bunda 50 yoxudur. Bunda böyrəyindən daş çıxarılmalıdır. Belə olan hallarda adamın təbii olaraq yadına gəlir sağlamlığın sığortalanması problemi. Çünki ki, biz dəfələrcə bununla bağlı dövlət orqanları qarşısında, bilim məclisi qarşısında, o cümlədən xüsusilə Səhiyyə Nazirliyi və Sosial Müdafiə Nazirliyi qarşısında məsələ qaldırmışıq ki, müharibə əllərinin, şəhid ailələrinin və ailə üzvlərinin, əllərinin üzvləri və ailə üzvlərinin, o cümlədən şəhid ailələrinin üzvlərinin sağlamlığı dövlət tərəfindən sığortalansın. Yəni, biz həkimlərin canımız qurbanlısı ilə, başımız qurbanlısı ilə elə hepatit sağalda bilmirik, açığını deyək. Elə əməli, böyrək taşının əməliyyatını, həkim deyir ki, mən sizə əl əməyimi qurban eləyim, nə deyirsiniz, eləyim üçün. Siz saatlarla əməliyyatda dayanım, əziyyətimi verim. Amma o aparatı ki, mən Amerika firmasından almalıyam, onun pulunu ödəmək lazım. Belə olan təqdirdə sığorta şirkətləri dövrəyə girir, məsələn, sığortalı insanların Bəzi şirkətlər var, əməkdaşlarını sığortalar. Dövrəyə girir və sığortalanmış insanın sağlamlığına bağlı problemi aradan qaldırır. Biz də belə bir şey istəyirik. Dəfələrcə müraciət eləmişik, müzakirə eləmişik. Ancaq təəssüflər olsun ki, bugünə qədər sağlamlığının sığortalanması məsələsində nail ola bilməmişik. Çünki bizə verilən cavab, ümumiyyətlə Azərbaycan vətəndaşlarının hamısının sağlamlığının sığortalanması ilə bağlı qanun hazırlanır. Amma hələlik Azərbaycan səhiyyəsinin gücü ümumiyyətlə bütün vətəndaşların sığortalanmasını ödəyə bilməyəcəyinə görə sığortalanmış müalicəni. Müəyyən belə bir texniki problemlər var, yəni infrastruktur problemləri var. Amma biz o problemləri gözləyəmiyik. Sağlam adam bəlkə də gözləyə bilir. Sağlam adam 10 ildə, 20 ildə bir xəstəxanaya müraciət edir, ciddi bir xəstəliklə bağlı. Amma bizim üzvlərimiz müharibə əlləri il uzunu xəstəxanalardadır. Yəni, ölkədə bir sığorta sistemi ilə bağlı təbii ki, problemlər var. Amma bu Qarabağ qaziləri üçün. Qarabağda
öz sağlamlığından keçmiş və bugün hər an həkim müayinəsinə, hər an tibbi xidmətə ehtiyacı olan qazilərimiz üçün, əlillərimiz üçün bu təbii ki istisna olmalıdır və bu gerçəkdən ağrıdıcı haldır ki, yəni ürək ağrıdan haldır ki, bizim əlillərimiz bugün xəstəxanaya gedəndə onların əməliyyatı üçün və yaxud da başqa xidmətlər üçün həkimlər də məcbur olaraq təsərrüfat hesabı bayağı dediniz, onlardan istəyirlər. Yəni, qazilərin istəyi budur ki, dövlət səviyyəsində sığorta sistemi tətbiq olunsun. Mən belə başa düşdüm. Bunu saxlamağın nə anlamı var? Qazi sıxılmadan sığorta kartını təqdim edib, müalicəsini tələb edə bilər. Bir də var, qazi gedir, boynu bükür, durur xəstəxananın həkiminin ümidinə, xəstəxananın həkiminin insafına, mərifətinə güvənərək gedir ora. Orada da elə bil ki, elələri var ki, doğma münasibət göstərmir. Məsəl üçün, eləsi var 50, müəyyən əməliyyat eləyəsidir, bilir ki, onu pulsuz əməliyyat eləməlidir, açığını deyim isə, onu müxtəlif bəhanələrlə yubandırır, ora yönəldir, bura yönəldir. Niyə? Çünki o başqasının o əməliyyatı 2000 manata, 3000 manata eləyəcəkdir, amma müharibə əlində onu pulsuz eləməmək üçün müxtəlif bəhanələr gətirə bilir. Yəni, hər bir halda da biz cəmiyyət olaraq müdaxilə edə bilmirik. Mən məsəl üçün, istənilən Səhiyyə Nazirliyinin istənilən subyektləri ilə mənim çox ciddi əlaqələrim var. Nazirlik səviyyəsində də göstərişlər verdirə bilirəm lazım gələndə. Zəvuram mütəmadi əlaqələr. Amma bunun hamısına mən də müdaxilə edə bilmirəm. Doğru, yani, doğru. Əlil, tutaq ki, bir X rayonda, yaxud Bakının bir başqa, hamısı gəlsən, çeres veridun, mənim vasitəmlə geçsin deyə bir imkan da yoxdur. Onun görə əlil sığorta kartını təqdim edib yüksək səviyyədə müalicəsini almağa bacarmalıdır. Bundan ötərə onu 8-9 milyon əhalinin o tərəfində sayılır. Cəmi 10-12 mindən bir müharibə əlləri var. Bir o qədər də şəhid ailələri var. Bunları sığortalamaq bizim dövlətimizin imkanlarına baxarsan çox cüzi bir vəsait tələb edir. Və elə biləm ki, onu qabağa salmaq lazımdır. Əslində bundan ötürü bir qanunvericilik bazası da var. Bugün hal-hazırda mənim əlimin altında Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi plenumunun qərarı var. Hərbi qulluqçuların dövlət icbari şəxsi sığortası haqda Azərbaycan Respublikası Qanununun bəzi müddəalarının şərh olunmasına dair 28 yanvar 2014-cü il. Yəni, Konstitusiya Məhkəməsi bununla bağlı şərhi var və qərarı var. Təbii ki, yəni, özəlliklə hərbi qulluqçuların o cümlədən hərbi əlillərlə bağlı qanunvericilik bazası var. Bu nə dərəcədə yerini yetirir? Bax, problem nədədir? Bax, hərbi qulluqçular ki, biz məsəl üçün əksəriyyətimiz hərbi qulluqçulardır. Bəziləri hərbi qulluqçu statusu müəyyən qədər də, yəni tutaq ki, müddətdən artıq hərbi qulluqçularla müddətli hərbi qulluqçuların müəyyən mənada bir status fərqi var. Amma o müalicədə özünü göstərməməlidir. Çünki müharibədə yaralanan müddətli olsun, müddətdən artıq olsun, zabit olsun fərqi yoxdur. Vətəndaş biri müharibədə yaralanıqsa Azərbaycan əskəri, istəyir general olsun, istəyir sıravi əskər olsun, ona müalicə yanaşması eyni cür olmalıdır. Bax, problemin biri də ondadır ki, bizim hərbi qulluqçular əlillik alandan sonra onların hərbi hospitallarda, hərbi hospital, bizim Azərbaycanda bilirsiniz, çox yüksək səviyyəli hərbi hospitalımız var, hər cürə şəraitlə təmin olunur. Müharibə əllərinin hərbi hospitallarda müalicəsi çox ciddi müşkilə çevrilmişdir. Amma əslində o müharibə əlləri ömrünün axırınacan hərbi hospitallarda müalicəsi ilə bağlı müraciət edə bilər. Niyə? Əti mənim sümüyü başqasının deyə bir şey yoxdur. Əslində Müdafiə Nazirliyi onun əskərləri yaralandıqdan sonra onu çölə tullamalı deyil, ona sahib çıxmalıdır. Ki bizim bu barədə ciddi problemimiz var Müdafiə Nazirliyinin, gələcəkdə o barədə də danışarıq. Yəni, bizə Müdafiə Nazirliyi sahib çıxmalıdır ki, digər nazirliklər də ora baxıb bir qazisinə, bir şəhidinin ailəsinə doğmalıq göstərsin. O ki, qaldı sinənizdə Konstitusiya Məhkəməsinin yeri gəlmişkən onunla bağlı danışaq. O, müharibədə hərbi xidmətdə olur, ümumiyyətlə, müharibə, qeyri-müharibə, hərbi xidmət zamanı sağlamlığını itirən, bu və ya digər səbəblərdən sağlamlığını itirən hərbi qulluqçulara dövlət tərəfindən, yəni dövlət sığorta şirkət tərəfindən sığorta məbləğinin ödənilməsi barəsində olan konstitusiyada qərardır. Çünki 91-94-95-ci illərdə müharibədə yaralanmış və şəhid olmuş çoxlu sayda insanlar var ki, o təxminən yaralananların və şəhid olanların 60%-dən çoxunu təşkil edir. Həmin insanlara o 11 min manat məbləğində ki, Müdafiə Nazirliyi tərəfindən hər bir hərbiçi sığortalanır. Qanpulu deyilən vəsaitlə bağlıdır o dediyiniz. Onu da o vaxt biz qaldırmış Konstitusiya Məhkəməsi səviyyəsində və oradan o qərarı almışıq. Onun qeyd-çəki ödənilməsi lazımdır. Yəni, bu günlə tərki biri şəhid olan kimi, yaxud əl olan kimi. Nə vaxta qədər ödənilib, nə vaxtdan sonra ödənilmir? Yəni, bilirsiniz, orada konkret belə deyil. Orada, məsəl üçün, tutaq ki, əsasən
Məsələn, Mingəçevir şəhəri öz yerində idi, onun sığorta şirkəti işlək vəziyyətdə idi. Müharibədə yaralanan və şəhid olan insanların əksəriyyətinin orada 60-70-80% öz sığorta vəsaitini o zaman alıbdı. Amma məsələn, Ağdam rayonu müharibə şəraitində idi, sığorta şirkəti yox idi, şirkətin vəsait. Yəni, Ağdamda fəaliyyət göstərdi, Ağdam işğal olduqdan sonra tutaq, ya Şuşa, ya da Kəlbəcər işğal olduqdan sonra onun yolunda şəhid olanlar, əlli olanlar heç o sığorta şirkətinin yerini bilmədilər, tapa bilmədilər ki, gedib. Ona görə əsas etibarilə o rayonlardakı müharibə zamanı ciddi infrastruktur fəaliyyətinin problemləri olmuşdu. O rayonlarda şəhid olanların və əlli olanların sığorta vəsaitləri, qan pulları bu günə qədər də ödənilməməkdə qalmaqdadır. Yaxşı, Firdin bəy, burada şəhidlər var, övladı şəhid olub indi. Bu son döyüşlərdə getdi, şəhid oldu atası kimi. Hələ atanın şəhid olduğuna görə sığorta vəsaitləri. Amma bu səbəb ola bilməz. Rayonların bu gün icra strukturları var. Ümumiyyətlə icra strukturları onun heç bir bəraəti yoxdur bəy. Onun heç bir bəraəti yoxdur. Ona görə də biz onun döyüşünə aparıq, onun mübarizəsini aparıq. Bizə dəfələrcə onunla bağlı parlamentin yüksək səviyyəli orqanlarının deputatları ilə görüşmüşük. Çünki Konstitusiya Məhkəməsinin orada sonda bir bənd əlavəliyi var ki, Milli Məclis əsasnamə və təlimat qəbul eləməlidir, ondan sonra ödənilməlidir. İndi sığorta şirkəti atır parlamentin üstünə, parlament atır Konstitusiya Məhkəməsinin üstünə ki, biz bunu başa düşə bilmirik ki, burada nədir. Biz dəfələrcə demişik, üç tərəf görüşsün. Kimin sualı bir-birinə nədir, onu tapsın. Konstitusiya Məhkəməsindən soruşmaq lazım ki, bu bənd nəyi özündə itfa eləyir, yaxud da ki, nəyi tələb eləyir? Bizdən tələbiniz nədir? Parlament Konstitusiya Məhkəməsində müraciət göndərin, soruşun, onda nəticəsində qərarınızı verin. Təəssüflər olsun ki, bu nə qədərdir o problem həllini tapmamaqdır. Bilirsiniz ki, Azərbaycanda artıq pul devalvasiyada uğramışdır. 11 min manat öz tərkibini itirmişdir, öz dəyərini itirmişdir. Artıq yarbayarı qiymət aşağı, onun dəyəri aşağı düşmüşdür. Baxmayaraq ki, o vəsait artırılmadı. O, əslində o artırılmalı idi bizə qalarsa. Çünki manat öz dəyərini itirdikcə, onun sığortanın da dəyəri öz, orada pulun kütləsi çoxalıb, amma dəyəri azalıb. Ona görə də o da çox ciddi problem olaraq qalmaqdadır. İndi bizə söz verirlər ki, ən yaxın gələcəkdə növbəti parlamentin bu sessiyası indi başlayır. Bu sessiyada hesabla o barədə hansı irəliləyişi gözləyirik. Amma hər halda sizin problemləriniz o qədər çox şaxəlidir ki, bəli, bu problemlərin həlli üçün bir sistemli dövlət proqramı olmalıdır. Məsələn, mənim bildiyimə görə sizlərin mənzillərinin özəlləşdirilməsi ilə bağlı ciddi problemlər var. Yəni, bu da bir problemlərdən biridir. Çox ciddi, 2010-cu ilə qədər, 2009-cu ilə qədər verilən mənzillərin özəlləşməsində problem yox idi. 2009-cu ildə yeni mənzil məcəlləsi qəbul olundu. O məcəllə hələ o zamandan bəri qüvvəyə mindirilməsi mümkün olmamışdı, 7 il keçməsinə baxmayaraq. Çünki Prezident həmin məcəllənin həyata keçirməyə başlaması üçün fərman imzalamış ki, 3 ay ərzində məcəllənin həyata keçirməsinə bağlı əsasnamə və təlimatlar hazırlansın. Həmin 3 ay 9 ilə gəlib çıxdı, 8-9 ildir, hələ də o məcəllə öz işini işinə başlamayıb. Yəni, bu icra hakimiyyətləri strukturlarının keyfinə baxır. Yəni, ona yarayanda təzə məcəllə ilə cavab verir, onun işinə yaramayanda köhnə məcəllərini ortaya çoxur. Təzə məcəllə ilə qüvvəyə minməyir. Mən dəfələrcə bu problemi... Ümumiyyətlə, Firdin bəy, sizin fəaliyyətləriniz daha çox hansı orqanlarladır? Yəni, sizin problemlərinizin həlli üçün? Bizim problemlərimizin həlli üçün əsas fəaliyyət sahəmiz bu dəqiqə Sosial Müdafiə Nazirliyi və Səhiyyə Nazirliyi. Amma o dediyiniz, ümumiyyətlə problemlərimiz son dərəcə çoxdur. Birinci problemlərin başlığı müharibə əllərinin gəlirlərinin azlığından başlığı. Əlbəttə. Yəni, pensiya təqaüdləri azdır. Pensiya təqaüdlərinin azlığının aradan qaldırılması üçün Azərbaycan heç o cümlədən beynəlxalq konvensiyalarda, bütün dünyada məsələn, bu yaxınlarda Türkiyədə mən gördüm, Ərdoğan əlilləri toplamışdı öz prezident sarayına, orada onların işlə təmin olunmasına bağlı bütün nazirlərə konkret göstəriş verir. Niyə? Çünki dünyanın hər yerində əlilərin işlə təmin olunması kvotası haqqında qanun var. Doğru. Həmin qanuna görə hüquqi formasında nasıl olmayaraq bütün müəssisələr öz əməkdaşlarının 4%-ni əlilərdən ibarət işə götürməlidir. Burada müharibə, qeyri-müharibə fərqi yoxdur. Əlilərdən ibarət götürməlidir. Ki o bütün dünyada heç bir ölkədə dövlət tərəfindən verilən pensiya və müavinətlər bir vətəndaşın, bir əlinin tam təminatını ödəyə bilməz. Ona görə yardımcı təminatlar kimi iş adamlarının, müəssisələrin üzərinə o öhdəlik qoyulub və yerinə yetirməkcə orta illik əməkliyin 3 qatı mislində böyük cərimələr nəzərində tutulub. Təəssüflər olsun ki, bu günə qədər onunla bağlı dəfələrcə müraciət eləməyimizə baxmayaraq heç bir irəliləyiş yoxdur. Azərbaycanda əlili işə götürməməyə görə heç bir müəssisə, heç bir məsuliyyət daşımır, heç bir cərimə, tək bir dənə müəssisə yoxdur ki, cərimələnsin bundan bağlı.
Baxmayaraq ki, Azərbaycanda əmək müfəttişliyi var və o qanunun icrasına nəzarəti o müfəttişin öz üzərindədir. Firdun bəy, son günlər mətbuatda şəxsən sizin səhv etmirəmsə Azərşir şirkətində bir haqsızlıqla üzləşməyinizlə bağlı bir yazıya rast gəldim. Və mən düşündüm ki, hələ də ictimaiyyətdə qaziyə hörmət, şəhid ailəsinə hörmət, bu kimi məsələlərlə bağlı axsaqlıqlarımız çoxdur. Baxın, ümumiyyətlə ictimaiyyətdə bundan ötürü nə etmək lazımdır? Sizlərə münasibət necədir? Bax, biz bir media qurumu olaraq bizim borcumuzdur. Yəni, sizlərin qarşısında hər zaman baş əyirik ki, bu işləri gördünüz, mübarizə aparmışsınız, torpaqlarımızı qorumusunuz. Amma ictimaiyyətin sizə gözləntiniz nədir? Və hal-hazırda o gözləntilərin müqabilində gördükləriniz nədir? Mən bunu istəyirdim, verilişimizin sonuna da yaxınlaşır, mübarizə danışaq. Bax, Azərbaycanla mənim münasibətim əslində Azərbaycan ictimaiyyəti arasında müharibələri və şəhid ailələrlə bağlı aparan təbliğat, təşviqat işlərinin aşağı səviyyədə olmasından gəlir. Yəni, ictimaiyyət bax, Lələtəpə döyüşləri vaxtı bir neçə gün müharibə oldu və Azərbaycan ictimaiyyətində çox ciddi bir təbliğat, təşviqat getdi və bütün xalq ruhi yaranmışdı. Yarandı və hamı əlinə, şəhidinə hörmət eləmək lazım olduğunu yenidən xatırlamağa başladı. Amma davamlı olmadığına görə. Bax, məsəl üçün Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan, onun birinci xanımı Mehriban xanım, Lələtəpə döyüşləri zamanı hospitallara getdilər, şəhid ailələrlə görüşdülər, şəhidlərimizin, yaralılarımızın qarşısında baş əyirik dedi xanımımız. Amma ona baxmayaraq yerlərdə təbliğat və təşviqat işləri düzgün qoyulmadığına görə biz çox ciddi problemlərlə üzləşirik. Bax, Azərçəldə baş verən hadisə də onun nəticəsidir. Mən birinci qrup müharibəli olaraq Azərçələ yaxınlaşdım və orada öz qanun hüququm olan növbədən kənarlıq hüququmdan istifadə eləmək istədim. Mən. Və yaxınlaşdım mühafizəçiyə, dedim ki, məni xahiş edirəm növbədən kənar yola salın. O qayıt dedi ki, bizim bura özəl şirkətdir, burada heç şey yoxdur. Mən deyirəm, nə tərihləşi yoxdur? Azərbaycanın, dünyanın qanunları burada işləmir mi Azərşir? Bax, mübahisə də oradan yarandı. Və ən pisi də, ən təəssüf vericisi də odur ki, orada müştərilərdən, vətəndaşlardan biri mənə qar. O, hətta o mühafizəti sonra o kiməsə yuxarıya zəyə vurdu. Oradan da dedilər, bizdə heylə şey yoxdur. Və biz sonra bu məsələ mətbuatda geniş, bizim dəstəyimiz geniş mətbuat və sosial şəbəkə iştirakçıları tərəfindən təşəkkür edirəm ki, yüksək formada dəstəkləndiyimizə görə Azərçəlin rəhbəri ilə reaksiya gəldi. İndi sentyabrın 15-də Azərçəlin prezidenti ölkədə yoxdur, geriyə qayıdıq və Azərçəldə biz onunla bağlı görüşüb, o problemlə bağlı müəyyən müzakirələr aparayıq, o bizə istənilən dəstəyi verməyə hazır olduğunu bildirmişdir. Biz də gözləyirik, inşallah helə də olar. Biz hesab edirik ki, Azərçəlin bizə müəyyən məndə təkliflər hazırlamışıq Azərçələ, o cümlədən digər aparatorlara. Müəyyən çox cüzi bir dəstək verərsə, Azərbaycanda biz əllərin təşviq və təbliğ olmanın malı şəhid ailələrin çox ciddi nailiyyətlərə nail ola bilər. Yəni, hər halda konkret bir Azərsəl deyil. Bütün yəni, bizə lazım ki, cəmiyyətdə bu mədəniyyəti insanlar dərk eləsin. Bax, mən bu yaxınlarda Türkiyədən gəlirdim. Türkiyədə o heç qaziyam deyən kimi dəhşətli dərəcədə yüksək səviyyədə adama hörmətlə yanaşırlar. Yaxınlaşdılar, hətta məni qucaqladılar, öpdülər, növbədən kənar yola saldılar, hətta maşından sərnişinləri belə düşdürdülər. Heç baqacımı açıb baxmadılar ki, sən qazisən, sən nə aparırsan ola. Gürcüstan tərəfə keçəndə, Gürcüstan tərəfdən dayanan kömürlükçü millət erməni idi. O orada əl nişanını görən kimi, mən ona dedim ki, hətta mənim orada hərbi papağım da var idi, o bilir ki, mən Qarabağ əlliyəm. Görən kimi mən dedim, mən əlləm, mənə növbədən kənardır. O pajar, buyurun dedi, yola saldı. Yəni, bu dünyanın hər bir ölkəsində əlillərə ümumiyyətlə növbədən kənar xidmət eləmək tendensiyası və beynəlxalq konvensiyaların tələbi var. Təsəvvürünüzə gətirin ki, arabada oturan bir insan laf ümumi əlidir, anadan gəlməlidir. Sən saatlarla növbədə gözləyirsən. Bu hansı insanlığa sığandı? Bu insanlığın tələbidir. Və Azərbaycanda o qədər təbliğatsız qalışıyor məsələ. Mən inanırsız, dəfələrcə o problemlə bağlı çox ciddi problemlər yaşıram. Deyirsən insanlara ki, mən xahiş elə, mənə növbədən kənar icazə verin, keçim. O dəqiqə bir 5 nəfər duruş görürsən, 4-ü dillən, bir oradan belə. Əşən olsun, hamımız növbədikdə, hamı eynidir, hamı bərabər olur. Gördünmə, hər halda hər kəsin, özəlliklə medianın da üzərində düşən budur ki, bir şəhidlik mədəniyyəti, bir qazilik mədəniyyəti haqqında cəmiyyətə məlumat versin. Və bu cəmiyyətin də ən böyük bayaqlar qeyd etdiniz ki, ölkə prezidenti və onun xanımı həmən günlərdə gedir. Bəlkə bugün də ona ehtiyac var. Bəlkə də dövlət ərkanında olan şəxslərin tez-tez sizlərlə görüşməsi vacibdir. Mən elə gəlir ki, biz media olaraq məqsədimiz
bu problemlerin gösterilmesidir ve bu problemlerin əks etdirilmesidir ve buna ne derecede nail oluruq, tabii ki sizlerin problemlerin həll olması da bunu görəcəyik. İnanıram ki bu problemlerin həlli ilə bağlı bizim de verilişimizin bir necə deyirlər? Böyük rol olacaqdır. İnşallah olacaq. Bax, mən sizin sözünün qüvvəti son olarak bir cümlə deyim. Bizim gündəmdə gördüyümüz Türkiyə təcrübəsi var. Yəni bütün gün onun televiziyası. Baş nazir ayrıca, prezident ayrıca, baş nazir ayrıca, spiker ayrıca, müdafiə naziri ayrıca, hamısı bütün gün, hər elə bir həftə yoxdur ki, şəhər dairələrini və qaziləri toplayıb, dövlətin çox yüksək səviyyəsində bir məmuru onlara xüsusi diqqət və qayğı göstərməz. O da öz növbəsində cəmiyyətə sirayət edir. Hər halda bu qardaş ölkə təcrübəsindən faydalanmalıdır. Azərbaycanda ən sıxıntılı problemlərimizdən biri dövlətin başında duran ve prezidentimizden üzü aşağı müdafiə naziri ve diğer nazirlerin müharibələri ve şəhid ailələrinin toplu görüşlerini keçirilməməsindən irəli gəlir. Yani təbliğat, təşviqat, görülən işler, aparılan təbliğat görülən işlere adekvat deyil. Görülən işler aparılan təbliğat ve təşviqatdan çoxdur. Onu da sən mitir. Teşekkür ederim. Çok sağ olun Fürdün Bey. Yani ne derecede buna nail olduq? Mənə elə gəlir ki problemlerinizi bugünkü açıq söz proqramında siz ara sıra bizim problemlerimizi görürsünüz. Çok ciddi rol oynayın. Ona göre sizin televiziyanıza da öz teşekkürümüzü bildirir. Yani inandırmışsın ki her cümlenin bizim hayatımızda öz değişikliği mənasını gösterir. Yani bak bu verilişte efere gedenden sonra ben inanırım ki ne kadar olmasa fark edilecektir. Çünkü her defa gördükçe insanlar efere psixoloji cəhətdən bağlıdır. Əlbəttə. İnşallah ki bir təsirimiz olsun, yəni sizin problemlərin həll olunmasında və əsas hər şeyin fövqündə sizin problemlərin həll olunmasıdır və özəlliklə sizin sağlamlıq problemlərinizin həll olunmasıdır. Sağ olun Firudun Bey. Əziz izləyicilərimiz, qonağımız Vətən Müharibəsi Əlilləri İctimai Birliyinin sədri Qarabağ qazisi Firudun Məmmədov idi. Sağ olun, sağ olun. Təşəkkür edirəm.